Səfərbərlik və hərbi xidmətə çağırışda dövlət xidməti 2021-ci il iyul ayında müddətli həqiqi hərbi xidmətə çağırılacaq çağırışlar haqqında məlumatı öz elektron sistemlərində məlumatlar qeyd edilmişdi. Və ekranda görürsünüz, o məlumatlar qeyd olunub, kimlər müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Və həmin çağırışçılar öz xidmət keçəcək qoşun növü və xidmət yeri haqqında məlumatı iki cür öyrənə bilər. Həm burada yuxarı hissəyə qalxaraq, baxa bilərsiniz ki, həmin çağırışlara SMS vasitəsilə xidmət yeri haqqında məlumat göndərilmişdi. Siz bu məlumatları Səfərbərlik xidmətinin rəsmi Facebook səhifəsindən baxa bilərsiniz və eyni zamanda onlayn şəkildə də öyrənməyi göstərəcəm. Vəsiqələrinizin nömrəsi ilə nömrəsini 9100 nömrəsində göndərməklə öyrənə bilərsiniz. Yeni nəsil şəhadət vəsiqələrində bütövlükdə AA olan hissəni 9100-a göndərirsiniz. Köhnə vəsiqələrdə isə bu hissəni 9100-a göndərməklə xidmət yeri haqqında məlumat öyrənə bilərsiniz. Bundan başqa Səfərbərlik xidmətinin öz rəsmi internet səhifəsinə daxil olaraq elektron variantı da öyrənmək olar. Səfərbərlik xidmətinin rəsmi səhifəsindən daxil oluruq. Fikir versəz, yuxarı sol tərəfdə 3 xətt olan hissədən elektron xidmətlər bölməsində daxil oluruq və hərbi xidmət keçmə yeri haqqında. Və biz istifadəçi haqqında məlumatlar, yəni soyadı, adı, atasının adı, təvəllüdü və qeydiyyatda olduğu şöbə və yaxud da bölməni qeyd edirik. Məlumatları daxil edirik. Qeydiyyatda olduğu hərbi komissarlıq Abşeron rayonudur. Və mən robot deyiləm hissəsini sıxırıq və axtar düyməsini sıxmaqla məlumatlara baxa bilərik. Və namizədin xidmət keçəcək qoşun növü dövlət sərhəd xidmətidir. Qeydiyyatdan keçirdiyim şəxs mənim tələbəm olubdur və artıq 4-cü kursu bitirdiyinə görə müddətli həqiqi hərbi xidmətə yola düşür. Tələbəm Hüseyn və onun timsalında digər xidmət keçəcək Azərbaycan Respublikasının vətəndaşlarına uğurlar arzu edirəm. Öz hərbi xidmətlərini layiqincə başa vurar və sağ-salamat öz ailəsinin yanına qayıdar. Hər hansı sualınız olsa şərh bölməsinə qeyd edə bilərsiniz.